Özünüzə gəlin, Ermənistanda ağıllı hökumət qurmaq lazımdır. Türkiyə və Azərbaycan ilə sərhədləri açın. Özünüzünkü saydığınız məbədləri, kilisələri bərpa edin. Keşişləri ora buraxın. Bunu Rusiyalı jurnalist Mikhail Shevchenko ermənilərə müraciətində deyib. İnanıram ki, Əliyev və Erdoğan da təhlükəsizliyinizə zamin duracaqlar. Televiziyada hansısa bir qadın Metsamoru partlatmaq barədə danışır. Deyir ki, Metsamoru partladaq, biz batırıqsa qoy bütün dünya məhv olsun. Bu axmaqlığa şizofreniyaya nə vaxt son qoyulacaq? Haçan normal əlaqələrimiz olacaq? Mən hesab edirəm ki, Şuşa bəyannaməsi buna vacib siqnaldır. Çox istərdim ki, Ermənistan prezidenti Türkiyə, Azərbaycan və Rusiya prezidentləri ilə Şuşada və yaxud Xankəndidə görüşsün. Ermənilərin İravandan Bakıya gəlib Xəzər dənizində çimməsini görmək istəyirəm. Amma bu cür axmaq insanlarla bu çətin baş verə deyə Shevchenko bildirib.